İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Şərqində separatçılara qarşı ilk dəfə Bayraktar TB2 pilotsuz uçuş aparatını tətbiq edib. Donetsk Xalq Respublikasının ərazisinə hava sərhədlərinə daxil olan Bayraktar Donetsk şəhərinin yaxınlığında hərəkət edib. Dron separatçıların bölgədə yerləşdiyi hava hücumundan müdafiə sistemi tərəfindən aşkar olunmayıb. Bayraktar TB2-nin kəşfiyyat uçuşu bölgədəki separatçıları ciddi qorxuya salıb.